Bakı Mühəndislik Universitetində 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni İlin münasibətilə bayram tədbiri keçirilib. Tədbirdə çıxış edən Bakı Mühəndislik Universitetinin rektoru Professor Havar Məmmədov Həmrəylik Gününün əhəmiyyətini diqqətə çatdırıb. Ulu Öndər Heydər Əliyevin 1993-cü ildə imzaladığı fərmanla Dünya Azərbaycanlıların Həmrəylik Günü elan olunduğunu xatırladan rektor bu bayramın dünya üzrə sayı 50 milyonu ötən bütün azərbaycanlıların bayramı olduğunu bildirib. Ümummilli liderin təşəbbüsü ilə dünya azərbaycanlılarının ilk qurultayının keçirildiyini, onun sərəncamı ilə diasporla iş üzrə dövlət komitəsinin yaradıldığını sözlərinə əlavə edən Havar Məmmədov, Ulu Öndərin siyasətinin, həmçinin onun diaspora ilə bağlı ideyaların Azərbaycan Prezidenti Cənab İlham Əliyev tərəfindən qətiyyətlə həyata keçirildiyini vurğulayıb. Rektor çıxışında 2019-cu ilin Azərbaycan üçün uğurlu olduğunu, Prezident İlham Əliyevin müasir yanaşmalara əsaslanan mükəmməl islahatlar konsepsiyası nəticəsində həm daxili, həm də xarici siyasətdə ciddi uğurlara imza atıldığını qeyd edib. Başa vurmaqda olduğumuz ilin Bakı Mühəndislik Universiteti üçün uğurlu il olduğunu bildirən Havar Məmmədov, universitetin professor müəllim heyətinin və tələbələrinin əldə etdiyi nailiyyətlərə toxunub. Çıxışının sonunda rektor universitet kollektivini bayram münasibətlə təbrik edib, xoş sözlərini çatdırıb. Sonra tədbirdə Bakı Mühəndislik Universitetinin bədii yaradıcılıq bölməsinin təşkilatçılığı ilə tələbələrin ifasında mahnılar səsləndirilib, rəqslər və səhnəciklər nümayiş olunub. Qeyd edək ki, 1991-ci il dekabrın 16-sında Naxçıvan Muxtar Respublikası Ali Məclisinin Heydər Əliyevin sədrliyi ilə keçən iclasında 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Bayramı kimi qeyd olunması barədə qərar qəbul olunub. Həmrəylik günü milli birlik, Azərbaycana məhəbbət, milli mənəvi dəyərlərimizə hörmət, vətənə bağlılıq hisslərini özündə təcəssüm etdirir. Dünya Azərbaycanlıların Həmrəylik gününüz və yeni iliniz mübarək. Nərmin Hüseynova, Fuad Şərbətov, ETV Xəbər.